Avqustun 25-də Göyçay rayon məhkəməsində hakim İlxan Süleymanovun sədrliyi ilə hüquq müdafiəçisi Vidadi İskəndərovun məhkəməsi keçirilib. Məhkəmədə dövlət ithamçısı Nərman Ələkbərov çıxış edib. Dövlət ithamçısı İskəndərovun məhkəmə zamanı gətirdiyi sübutları absurd hesab edib və onların məhkəmə tərəfindən sübut kimi qəbul edilməməsini istəyib. Dövlət ithamçısı Vidadi İskəndərova qarşı irəli sürülmüş ittihamlar üzrə ona 4 il müddətli azadlıqdan məhrum edilməsi cəzası verilməsini tələb edib. İskəndərovun vəkili Alid Bağirov prosesdən sonra obyektiv təbiyyə bildirib ki, Vidad İskəndərov hər hansı cinayət törətmiyib və buna görə də ona bəraət verilməlidir. O da qeyd edir ki, hüquq müdafiəçisi Elçin Behbudov, Elçin Abdullayev və Elçin Şirinov Göyçayda Vidad İskəndərovla görüşüb, onun polis bölməsində saxlandığı şəraitlə və səhhəti ilə maraqlanıblar. Vidad İskəndərovun səhhəti normaldır, ona gərəkən dərmanlar verilir. Hüquq müdafiəçisinin tək şikayəti saxlandığı yerdə ona gündəlik qəzetləri oxumağa icazə zəverilməməsidir. Vidadi İskəndərov mənə bildirdi ki, ona qarşı irəli sürülmüş cinayət işi qramadır və məhkəmə prosesi də ciddi qanun pozuntuları ilə keçirilir deyə Elçin Behbudov bildirib. Məhkəmə prosesi sabah saat 9:30-da müdafiə tərəfinin çıxışı ilə davam edəcək. Xatırladaq ki, Vidadi İskəndərli bu il aprelin 17-sində müxalifətin yeni birliyi olan İctimai Palatanın mitinqi zamanı saxlanılıb. Onun barəsində Nəsimi rayon məhkəməsinin seçdiyi 15 günlük inzibati həbs müddəti başa çatdıqdan onra barəsində cinayət işi olduğu əsas gətirilərək həbs müddəti uzadılıb. O, cinayət məcəlləsinin 159.3-cü vətəndaşı öz iradəsinə zidd səs verməyə məcbur etmə və ya onun səs verməsinə mane olmaq və 160.1-ci seçki komissiyalarının işinə müdaxilə etmə və ya təsir göstərmə maddələri ilə təqsirləndirilir. Bu ittihamlarla o 3 ilə qədər azadlıqdan məhrum edilə bilər.